COP tarixində ilk dəfə olaraq keçirilən Turizm Günü çərçivəsində Dövlət Turizm Agentliyi və BMT Turizm Təşkilatı arasında niyyət sazişi imzalanıb. Dövlət Turizm Agentliyinin sədri Fuad Nağıyev və BMT Turizm Təşkilatının baş katibi Zurab Pulalikaşvili arasında imzalanan sənəddə turizmdə təkmilləşdirilmiş iqlim fəaliyyəti təşəbbüsünün uğurlu icrası məqsədi ilə birgə tədbirlər görmək niyyəti ifadə olunur. Niyyət sazişi turizm sektorunun az karbonlu və dayanıqlı gələcəyə töhfə verən sahəyə çevrilməsini dəstəkləməyi hədəfləyir.